Kürsülü 12 min manata 2 otaq, hal-hazırda xəstəxanaya yaxın, Walmarta yaxın. Elə bir yerdə yerləşir ki, çox rahat bir yerdə yerləşməsi var. Və dəyərli xanımlar və camaat, hər kəs Allahın salamı olsun. Evi olmayanlara, ehtiyacı olanlara Allah inşallah ev qismət etsin. Yeşamlar bu günlər sizin qarşınızda 2 dənə otaq çıxardıq. Bax belə bir qonaq otağıdır hal-hazırda. Belə bir qonaq otağıdır və bir dənə də əlavə otağımız burada yerləşir. Belə bir otağımız var. Xanımlar və cənablar, həqiqətən də bu günlər evimiz elə bir yerdə yerləşir ki, sadəcə bir balaca bir evə təmir ehtiyacı var. Mətbəximiz də burada yerləşir. Qazımız, suyumuz hamısı var. Yeşanlar ki izləyin və səhifələrimizi izləyin. Takip atın ki, məlumat gəlsin sizə ki, bildirişlər gəlsin ki, siz biləsiniz bizim yeni evlərimizdə, ucuz variantda çıxan evlərimiz. Evimizin qiyməti 12 min ilkin ödəniş 28 mindən, nağd isə 25.500 manata. Yenə dediyim kimi, Yeşanlar daim həmişə izləmədə olun və sizə ucuz evlər qarşınıza çıxardacağam. Bir dənə sizə Yunan ki, bizim ayaq yolumuz hazır təmirə ehtiyac var. İnşallah ki, onu da alan adam özü edəcək. Sayğaclarımız yerində, sənədimiz bələdiyyə yerləşmə yerində, super yerində, kürsüdə evimiz. Sağ olun, var olun.